COVID-19 infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Dekabrın 12-13 -si, tarixlərində polis və daxili qoşunların hərbi qulluqçular tərəfindən respublika ərazisində ictimai yerlərdə yaşayış yerlərini tərk edən 55 aktiv COVID-19 xəstəsi müayinə olunaraq saxlanılıb. Tibbi qaydalar gözdən keçirilməklə onlardan 54-ü evə qaytarılıb, 34 nəfər barəsində isə cinayət işi başlanılıb. Cinayət məcəlləsinin 139.1-ci, yəni epidemiyalıqna rejimin, sanitar gigiyena və ya karantină rejimlərinin pozulması maddəsi ilə istintaq araşdırmaları davam etdirilir.